Azərbaycan Premyer Liqasında mövsümün sonuna sayılı görüşlər qalıb. Bu ilin xüsusi özəlliyi ondan ibarətdir ki, ilk pillədə olan ad fərqlidir və çempionluq mübarizəsi çox qızğındır. Artıq ənənəvi hal alan Qarabağ hegemoniyası bu il sarsılıb. Lakin bunun səbəbləri də olduqca xoşdur. Çempionlar Liqasının qrup mərhələsinə köklənən və ölkə tarixində ilk dəfə play-off oynayan komanda bir növ doğma liqanı göz ardı etdi. Bu da normal idi. Oyunçuların yorğunluğu, rotasiya prosesi məntiqi olaraq xal itkisinə dəlalət edirdi. Təbii ki, UEFA Çempionlar Liqasında, liqa mərhələsində komandanın çıxış eləməyi və heyətinin kifayət qədər geniş olmadığı açıq-aşkar özünü göstərdi. Xüsusilə komandanın Avrokubok maçlarından sonra mövcud yükləmələri daxili çempionatda təsirsiz ötüşmədi. Sabah göstərdi ki, artıq Qarabağı da gələn mövsüm üçün çox fərqli bir strategiyaya məhkum elədi. Premyer Liqada 28-ci turun, bəlkə də ümumilikdə mövsümün mərkəzi görüşü Qarabağ və Sabah arasında olacaq. Bu qarşılaşma mövsüm ərzində tarix yazan, lakin ölkə çempionluğunu itirmək üzrə olan köhlənatların son şansıdır. Sabahın oyun tərzi, dinamikası və ümumilikdə bu mövsümlük göstəricilərinə baxsaq, Ağdamlıların bu şansı dəyərləndirmək imkanının çətin olacağı görsənir. İki rəqib arasında statistika isə cüzi üstünlüklə masazırlıların xeyrinədir. Ölkə kubokda daxil olmaqla son 3 maçda 2 heç-heçə və Bayquşların bir qələbəsi qeydə alınıb. Təbii ki, Sabah həm taktiki, texniki, eyni zamanda klub rəhbərliyi, texniki heyət, futbolçu bu trio arasında çox mükəmməl sinerji formalaşıb və təbii ki, Dambrauskasın oyun anlayışına uyğun olan transferlərin həyata keçirilməsi və xüsusilə Puxaç kimi fazasında yer alan Maluda kimi, Simic kimi oyuncuların komandaya cəlb olunması ilə xüsusilə ikinci və üçüncü fazada istənilən rəqibə qarşı çox ciddi şəkildə baskı qurma potensialını ortaya çıxartdı. Çempionluq işi isə təkcə qızıl medallarla yekunlaşmır. Mövsümü zirvədə başa vuran komanda qarşıdan gələn futbol ilində qitənin ən nüfuzlu klub turnirində azarkeşlərin ümid yeri olacaq. Bəs Sabah Çempionlar Liqasına hazırdırmı? Ən azından qrup mərhələsinə vəsqə qazanmaq nə qədər real görünür? Qrup mərhələsinə qədər irəliləmək çox çətin olacaq. Ən az ona görə ki, Sabahın Avrokuboklarda reytingi aşağıdır. Komanda yalnız son 3 mövsümdür qitə miqyaslı turnirlərdən mübarizə aparır. Paytaxt təmsilçisinin işi asan olmayacaq və püşdən çox şey asılı olacaq. Bununla belə Sabahın üstünlüyü ondadır ki, ölkə çempionu olaraq mübarizənin Çempion Liqasını dayandırsa belə digər turnirlərdə yoluna davam etmək şansı var. Avropa Liqası və ən nəhayət Konferans Liqası ola bilər. Qeyd edək ki, mövsümün tali yüklü oyunu aprelin 18-i ölkənin futbol məbədi Tofiq Bəhramov adına Respublika stadionunda keçiriləcək. Görüş saat 19:30-a planlaşdırılıb.